Sayyanın keçmiş icra başçısı və hal-hazırda Azərbaycan Demokrat və Rifah Partiyasının sədr müavini Ədalət Yusuf bizim efirdə səsləndirdi ki, Salyanda Yenikənd kəndində insanlar evlərində yata bilmirlər, maskalı oğrular ortaya çıxıblar, evlərə giriblər və artıq 2 nəfər xəstəxanaya düşüb. Mən istəyərdim ki, ilk öncə Balabəyə işləyək. Balabəy bu hadisələrin şahididir. Bala Məmmədov Salyanın Yenikənd kəndindən hadisə şahidi kimi və hər halda kəndin zərər çəkənlərindən biri kimi Balabəyə işləməyimizi ilk öncə əgər Bəhruz bəy etiraz etməsə, Balabəyə işləyək. Ondan sonra bu məsələ ilə bağlı nə etmək lazımdır? Hüquq mühafizə orqanları niyə aciz qalıblar? O oğrunun, o maskalı oğrunun tutulması ilə bağlı. Hətta aldığı məlumata görə artıq oğrunun gəldiyi avtomobilin belə nömrəsini müəyyən eləyiblər kənd sakinləri. Gəlin Balabəyə işləyək. Salyanda nələr baş verir? Bu haqda məlumat verəcək. Bəli, bəy, elədir. İki aydır ki, bu cəmaatın rahatlığı yoxdur. Hamı panika içində. Maskalı adamlardır kimlərdirsə. Gəlir gedir evlərə, elə də oğurluq eləmirlər. Elə bil əhalini qorxu altında saxlamaq üçün bu deyil. Birinin maşından yarımçıq sigaret qutusunu götürürlər. Evə gedib pul götürürlər. Birindən 100 neçə manat pul götürürlər, maskalıdırlar. İki nəfərə də faktiki xəsarət yetirir. İndi məsələ əhalini narahat eləyən budur ki, bu şey iki aydır davam eləyir. Bunlar səngiməkdən, uzaqlaşmaqdan ki, bütün kənd ayaq üstədir, rayon polis şöbəsi qatılıb bu işə. Bunlar dünən də bu hadisəni törədir. Dünən? Və dünənki gündə məsələn kənddə iki evə giriblər, sonra qaçıblar bizə trasın üstündə zaprafda var. Onun yanında Nazlifam deyilən bir maşın var, o Azərbaycanlı veteranlara verilən maşın. Ona minib qaçıblar. Bu yüzden de Mitsubishi nədir, elə bir maşınla. Özdəki o maşınlar elə bilə hardasa göz. Belə cəmaat çox pis vəziyyətdədir. Çox. Yəni bu məsələ ilə bağlı polisin mənim üçün şəxsən davranışı önəmlidir. Polis nə deyir? Yerli icra orqanları nə deyir? İndi təbii ki Bəhruz bəy də bu vaxtda soruşacaq sizdən. Ərazi nümayəndəsinə mən hər gün əlaqə saxlayıram, yaxın adamdır. İzinə düşmüşük tapacaq. 3 gün, 5 gün. Amma dünən yenə də bu hadisə baş. Bilirsiniz nədir? Kənd yeridir. Hamının evində qadın var, uşaq var. Həyətə düşə bilmirlər. Çox qorxulu vəziyyət yaradıb. Bəhruz bəy, bu məsələ ilə bağlı sizin də fikrinizi eşitmək maraqlı olardı. Siz, müəllim bəy, siz bildirirsiniz ki, 2 ay bundan qabaq bu hadisə başlayıb. Mənim bir neçə sualım olacaq. Xahiş edirəm onlara cavab verəsiniz. Onların hərəkəti nə ilə müşahidə olunur? Deyirsiniz, pul götürürlər, oğurluq eləyirlər, sonra xəsarət yerir. Xəsarət yetirəndə, yəni, nə isə tələb edir xəsarət yetirirlər, yoxsa elə adi bir qaydada? Yox, bir epizodu deyim sizə. Bir nəfərin evinə 3 dəfə giriblər. Birinci dəfə girib evə 970 manat pul olub rahat yerdə. Onu götürüblər, gediblər. İkinci dəfə gəliblər, o yaxşı telefonlar bilmirəm, nədirsə 500 neçə manata deyir almışdı. Onu götürüblər, üçüncü dəfə də bu xəbər tutur. Və evdən deyir, mətbəx aşağıdadır, təzə bıçaq almışdım, o götürmüşdü. İkinci zərər çəkmiş qadındır, mal heyvan satırmış. Onu vuran adamı tutublar. O əslən, Gürcüstanlıdır, bizim kənddə gəlib məskunlaşıblar onlar. O adam narkotik nəzadla məşğul. İndi məsələ oradadır ki, o tutulandan sonra bu proses piyaza sürətlənib. Elə bil çoxalıb. Davam eləyir də hərəkətləri. Məsələn, neçə epizodlar olub bu 2 ay ərzində? Neçə evə giriblər? 7-ci adamın, 8-ci adamın ərazi nümayəndəsinin mənə verdiyi məlumata görə 8-ci adamın dünən evinə girib. Girib heç nə, deyirəm, xırda bir şey. Əlinə nə düşsə. Aydındır da onların hərəkətlərində belə qeyri-adi hərəkətləri var. İndi nə məqsədlə girirlər? Amma məqsəd motiv aydındır ki, pul götürüblər, telefon götürüblər, sonra xəsarət yetiriblər. Siz bu barədə 2 ay bundan qabaq yük mühafizə orqanlarına, polis yerli polis orqanlarına bu rəsmi qaydada müraciət olunub? Biz yox, o zərər çəkmişlər eləyiblər, bəli.
Hər hansı bir qərar təqdim eləyiblər onlara bu işin gedişi barəsində? Qərar belədir ki, axtarırıq, tapacağıq, elan edir. Mənim üçün çox qəribədir, yəni kifayət qədər polis əməkdaşları var. Şəxs hər gün deməli basqın eləyir, hər gün o hərəkətlərini, qanunsuz hərəkətlərini, onu istintaq orqanı qiymət verəcək, istintaqın gedişində, amma faktiki olaraq burada oğurluq var, bədənə xəsarət yetirmə var, talanma bəli, məqsədi bəli, ilə. Amma kifayət qədər də polis əməkdaşları var. İndi də kameralar var, kifayət qədər texniki vasitələr var ki, həmin şəxsləri müəyyən eləmək yəni asandı. Amma yerli hüquq mühafizə orqanları bu işə niyə dırnaq arası baxır, onu başa düşə bilmirəm. İkincisi də iki ay ərzində əgər tutaq ki, şəxs hərəkətlərini bir neçə dəfə davam eləyib, yəni onu başa düşmək olar ki, dayandırıb. Yəni onu başa düşür. Amma şəxsin hərəkətləri hər gün demək olar ki, kənddə davam eləyir. Bizim üçün də çox maraqlıdır. Məsələn, dünənki hərəkətinə görə o oturduğu maşını, qaçdığı maşını təqib eləyiblər. Nömrəsini də yazıblar. O nömrə məndə də var, bilmirəm hara qoymuşam. İndi rayon polis şöbəsindən deyirlər ki, o nömrə Türk şirkətlərinin hansınınsa maşının nömrəsidir. Olsun, tür şişlər, ola bilər ki, nömrəni dəyişsinlər, o da aydındır. Amma hərəkət dairəsi var, bəli, orada sizin o kameralar var, orada ümumiyyətlə həmin yol hərəkət istiqamətində. Ərazidə kameralar var, o tükanların qabağında, zapravkalarda var. Bu adam o kamera olan yerlərdə hərrəm. Elə bil ki, kəndi əla adam. Aydındır. Yəni, mən elə fəaliyyətsizlikdə günahlandırıram. Yəni, hesab eləyirəm ki, hüquq mühafizə orqanları bu işdə əməliyyat qrupu yaradılıb. İndi yəqin ki, yaradıblar. Əməliyyat axtarış fəaliyyəti, tədbirləri həyata keçirməlidir. Əgər bunları keçirsələr, yəqin ki, tez bir zamanda həmin cinayətin törədilmiş şəxsləri müəyyən eləmək olar. Mən onun fəaliyyətsizlikdə... Əhalidə indi kənd yeridir də bilmirəm valla. Girinc qalıblar ki, məsələn, gəldi mənim həyətimə, mən də güllə ilə vurdum, o öldürdü. Mənim cəzam nədir? Ha, belə sualla adama müraciət. O istintaq olduğunda o da zərbi müdafiə hədini aşma var, plan var. Amma şəxsin evinə oğurluğa girirsə tutaq ki, müəyyən xəsarət yetirib onu saxlaya bilər. Amma bütün bunlar yenə son nəticədə mən yerli hüquq mühafizə orqanlarını fəaliyyətsizliyi ilə əlaqələndirirəm. Normal fəaliyyət göstərmirlər. Əgər normal fəaliyyət göstərsəydilər, bir qrup kənd cəmaatı deyəsən icra başçısının qəbuluna gedir, prokuraturaya getmək istəyirlər. Bilmirəm, indi axşam çağı mənə deyəcəklər bunlar ki, gedə bildilər, bilmirəm. Hər bir halda 102 xidmətlə müraciət edin, Daxili İşlər Nazirliyinin rəhbərliyinə müraciət edin. Yəni, hər bir halda, yəni bu elə bir cinayət işidir ki, yəni texniki vasitələr var, o boyda polis əməkdaşları var. Yəni, onlar müəyyən eləyə bilər, müəyyən əməliyyat fəaliyyəti planı qura bilərlər. Yəni, mənim üçün iki ay ərzində açılmaması çox təəccübdür. Və mən bəzən rayon məhkəmələrinə işlərə çıxıram bəzən də rayonlar. Yerli hüquq mühafizə orqanı əməkdaşlarının yəni apardıqları tədbirləri sadəcə çox laqeyd münasibət bəsləyirlər və ona görə də bilavasitə onların günahıdır və onları da bu barədə Daxili İşlər Nazirinin rəhbərliyinə müraciət edin. Müəyyən tədbirlər görsün. Kifayət qədər polis əməkdaşı var. İki ay ərzində adam hərəkətlərini davam edir, qanunsuz hərəkətlərini. İndiyə kim müəyyən edə bilmirlər? Əməliyyat... Cəmaatı narahat edin bilirsiniz. Cəmaat deməli belə məlumdur ki, hamı özünüzün qorunmalıdır. Onda bəs bu nətər bu? Birinin imkanı var, birinin evində.
Namizəd bəy də qoşuldu efirimizə, bizim hörmətli ekspertimiz Hüquqşünas. Namizəd bəy, yəqin sizin də məlumatınız var, bizim efirdə də səsləndi. Hal-hazırda Salyandan Bala Məmmədov efirdədir və siz də yəqin tanıyırsınız hörmətli vəkilimiz Bəhruz Bayramovu. Salyanda, Yenikənddə maskalı oğru evlərə girir. Nəinki onun maddi tərəfi, insanlar qorxuda, vahimədə yaşayır. İki aydır hüquq mühafizə orqanlarına məlumat verilib, bu haqda heç bir tədbir görülməyib. İstərdim, Namizəd bəyin də fikrini eşidək, sonra növbəti mövzuya keçəcək. Buyurun, Namizəd bəy. Namizəd bəy, buyurun. Namizəd bəylə bağlantımız kəsildi. Dəyərli izləyicilərin nəzərinə çatdırıram ki, hal-hazırda hüquq işığındayıq və hüquq işığında Salyana bağlanmışıq. Dəqiqələr sonra növbəti mövzuya keçəcəyik. Yəni, bütün hallarda söhbət hüquq mühafizə orqanlarının nədən aciz qalması ilə bağlıdır. Biz düşünürük ki, artıq 2 ay ərzində ölkənin paytaxtın 100 kilometrliyində, bəlkə də 90 kilometrində yerləşən böyük bir kənddə cinayət törədilir. Özü maskalı şəxs tərəfindən bu artıq təhlükəli cinayətkar sayılır. Və insanlar vahimə içində yaşayır, amma hüquq mühafizə orqanları tədbir görmür. Mən buradan Salyan rayon polis şöbəsinə müraciət edirəm ki, bu məsələni həll eləyin. İnsanlar vahimə içərisində yaşamır. Onsuz problemlər çoxdur. İnsanların problemləri həddən artıq çoxdur.